Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Bildiyiniz kimi, aprelin 27-sində dün saatlarında biz qazimiz Aydın Həzrətovun ünvanına yollamışdıq, yoldaşının müraciəti əsasında. Çünki o, Türkiyədə müalicəsi olunmaq üçün 35 min dolları vəsait lazım idi. Biz bununla bağlı İnkişaf TV olaraq qazimizin evinə yollanmışdı və qazimizə dəstək olmaq üçün çəkiliş etmişdik öz ünvanından. İndi hal-hazırda bugün 28-də isə qazimiz dünyasını dəyişmişdir. Hal-hazırda qazimizi öz doğma yurdu Quba şəhərinə yola salırıq. Həmin Quba şəhərində yola salması mərasimində Dövlət Qorxuruz İdarəsinin İctimai Əlaqələr Müdürünün rəhbəri Vaqif Əsədova öz təşəkkürümüzü bildiririk və onun hal-hazırda göndərdiyi yol patrol xidmətinin əməkdaşları Anar Camalova və Cümşid Muxtarova da öz minnətdarlığımızı bildirir ki, bugünkü gün qazimizin Qubaya dəfn mərasimində, yola salmaq mərasimində iştirak edir və onun həmin Quba şəhərinə dəstək olaraq götürürlər. Sağ olun, minnətdarım.